gün Səbai rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları rayon ərazisində təmiz havaylığı çərçivəsində maarifləndirici tədbir keçirib. Avtosferas xəbər verir ki, tədbir zamanı nəqliyyat vasitələri saxlanılıb və xüsusi texniki qurğu vasitəsi ilə yoxlanılıb. Yoxlama zamanı ixrac olunan zəhərli qazların miqdarı normadan artıq olduğu üçün həmin bəzi nəqliyyat vasitələrinin sürücüləri barəsində inzibati qaydada protokol tərtib olunub. Əksər avtomobillərdə göstəricilər normalara uyğun olur. Umarım ki, təmiz çıxar, təmiz çıxar. Qarşın axan olur, təmiz. Buyur, çox sağ olun, təşəkkür edirəm, işimizdə uğurlar. Sağ olun. Bəzi nəqliyyat vasitələrində isə normadan az artıq zəhərli qaz ixrac olunduğu üçün Dövlət Yol Polisi əməkdaşları sürücülərə xəbərdarlıq edib. Problemin tezliklə aradan qaldırılması tövsiyə olunur. Qeyd edək ki, analoji tədbirlər davam etdiriləcək. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.